Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Cəlil Bağırova bağ evində güllələndi. Türkiyənin Samsun bölgəsinin Atakum rayonunda yerləşən bağ evində Azərbaycanlı qadın 39 yaşlı Cəlil Bağırovanın meyiti tapılıb. Axar, Azza istinadən xəbər verir ki, qadının döş qəfəsindən güllə yarası aldığı müəyyən edilib. İddiaya görə Bağırova birgə yaşadığı Cavid Keçər adlı polis məmuru ilə bağ evində birgə spirtli içki qəbul edib. Daha sonra polis ayaq yolunda olarkən silah səsi eşidib. O, otağa daxil olduqda Bağırovanın sinəsindən güllə yarası aldığını görüb. Çağırışla hadisə yerinə gələn ekspertlər qadının Keçərin tapancasından açılan ateşlə öldüyünü müəyyən ediblər. Olayın intihar yaxud qətl hadisəsi olduğu aydınlaşdırılır. Saxlanılan polis məmuru barəsində həbs qəti imkan tədbiri seçilib.